Salam əziz dostlar, mən Toğrul Əhməd. Yanımda bizim dostumuz Hüseyin var. Salam dostlar, necəsiniz? Deməli, uşaqlar, mən öyrəndim ki, maşını suyla yox, antifrizlə idarə eləmək lazımdır. Çünki bir çox problemlərə səbəb olur. Antifriz istifadə eləməyəndə maşında, məsələn, çürümələr olur, o patrubkalarda radiator çürüyür. Su, belə deyim də, istilənmiş su töksün. Həm də tez qaynayır, eşitdiyimə görə. Tez qaynayır. Suyla 90 dərəcədə qaynayır, amma antifrizlə 100 dərəcədə azaldır. Faizindən asılıdır, neçə faizdir? Məsələn, antifriz belə deyim də 110, 120 dərəcədə, 130 dərəcədə qaynayan antifrizlər var. Yəni sudan gec qaynayır. O düzdür. Su da 100 dərəcədə qaynayır da, bunu hamı bilir fizikada. İndi belə bir şey deyim, antifrizin tərkibində maddələr var. O elə bir yağlayır, şey deyir, o radiatorun içərisini qoruyur da. Paslanma azadın qarşısını alır. Qarşısını alır, korroziya yaratmır. Amma su, sən krant suyu tökəndə məsəl üçün, belə yağış suyu kondisioner suyundan getmir də söhbət. Adi krant suyu. Ərpdir. Adicə o tefalın içində qaynadırsan, görürsən bütün ərpdir. Sənin o ərpivin bəlkə bir 5 qatı o maşının içində olur. Bəli, indi nə edirik? İndi bunun qapağını açacağam ki, biraz şey eləyə. Sonra altdan açacağam, soyusun, şey çıxsın. İzləyicilər soruşur ki, hələ də niyə motorxanayı yudurmayıbsan? Hələ təmizlənməyib axı bura şey olub. Özdə səndə yağ axıdır da, demişdim hələ yudurdurma. İndi onu da düzəltmişəm. İşlə. Özə bunu dəyişəndən sonra gələcək. Bir də uşaqlar bir şey deyim. Bu əvvəl su ilə işləyən sistem var ha, antifrizlə işləməyən. Ona birbaşa antifriz tökmək olmaz. O vurub partlayacaq yoxsa patrubkaları. Onu yavaş-yavaş öyrəşdir. Sistemini təmizləyə. Təmizləyə, hə, tökürsən. Çünki antifrizin pası çözmək şey var, pası təmizləyir. Onu birbaşa çox töksəz antifrizi. O vurub partlayacaq bütün bu patrubkaları, deşəcək buranı. Uşaqlar, düzümə almışdım belə. Antifriz tökməyə deyə, istədim yavaş-yavaş töküm deyə, Hüseyin ki, yox, dəli, sən o elə tökən şey deyil də, yəni, asla-asla bütün sistemi təmizləyirsən sonra. Onun görə indi biraz açırıq, hamısını göstərə-göstərə, siz də öyrənəsiniz, mən də öyrənəcəm. Hüseyin də bilir də, öyrədir bizə, müəllimimiz Hüseyin deyə. Antifriz yox, antifriz. Antifriz, donmağa qarşı. Antifirus. Və pası görürsən burada. Görürsən, bağcı pastı bura, bura pastı. Öcək görürəm də o pastın şeyləri, zizibirlər. Niyə fışqırmadı bura? Fışqırmadı da yavaş-yavaş açdım. O çox qaynayanda 90 dərəcəni keçəndə. Onu deyirəm də qaynayanda. Qaynayır 100-də. 90-ı keçəndə təzyiq olur burada şlanglarda, partlayır o. Sən deyib, bir dəfə mənə bura partlamışdı bura. Buranın şeylə, Japon kleyi ilə yapışdırmışdı. İran kleyi, onlar fışqırmışdı, bunun şeyin deşmişdi. O da yəqin ki, su ilə işləməyə görə deşib də 100%. O heç inanılsan dəqiq bilmirəm ki, bunun içində nə olur. O, bu şlank baxdı, bax ki, bildim. Oradan su keçir. Baçaq da almışam, dəyişəcəm baçaqı da inşallah. Pis vəziyyətdədir. Hədəyə budur da, deyil. Deyil, qabağı budur. O krantı atacam, indi oradan gələcək su. Ayda. Nağar ala bu maşın. Ayıb olsun. Açılan yerə baxaq bir dənə. Çox maraqlı sistemdir ha bura. Çəkisən. Bütün açdın ha, baxın. Baxın pasa. Bunun hələ ağzı biraz təmizdir. Görürsən bax, görə rəngindən zadından bilinir ki, nə olur. Oydu. Bu dəmir olsa bax bura, çıxan pasa bax. Bilirəm də, bilirəm, bir yaxşı bilmirəm. Bilirəm sən bilirsən, izləyicilər üçün. Ha, izləyicilər. Nə deyə bilərsən? Heç nə, antifriz istifadə edeyim maşında, həmişə. Qardaşım, maşın sevgisi başqa. Oyda, rəngə bax, suyun rənginə bax. Tüm pas deyə. İndi maşını xotlayacaq, orada pompada qalan su var da, artıq ortaq biraz o da axsın. Xotlayıram. Yox, elə çəkməyə, abi, abro var. Oradan şlank uzatmışıq, sen şlank tutalım, olmayanlar nə eləsin? Heç sən, baçokla. Adi 20 litri baçoku doldursun, belə təmizləsin. Biz elə buna şampun tökəcəyik, biz buna porços tökəcəyik. Şampunsa da ziyan olmaz mı? Yox, heç bir ziyanı yox. Baxın nə şampunda, sən ora net töksən, nə partladar. Belə yox. Net töksən, partladar, nə tökmək lazımdır bəsən? Ora porços tökə bilərsən, feyri də olar, feyri çox belə effektiv bizim. Sən lazım ərpə aparsın. Orasız porços zad belə şey, sirkə ilə sonra karbonat zad belə, duz. Sən birinci antifriz tökəndə köhnə sistemdir. Bax səndə bu çox güman ki burdan partlayacaq bax o şlanglar. Mənim o birin oletlərimdə də oradan partlayırdı birinci. Bax bu şlanglar partlayır. Peçin trubkaları. Deməli şu təmizləndən sonra ağ atbaxı gəlir. İndi bu krant sözdür. Hələ o motorda fırlanandan sonra yenə çirklənəcək. Hə, deməli dostlar, bax hələ indi doldu o şey. Biz aşağıdan krantı bağladıq, radiatorun krantını. Təzədən burdan suyu vurduq.
Gel buranı çek tez elə. Bak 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 bu kalıntıları görsən pas kalıntıları. Xırda xırda. Hı. Videoda görsənir. Görünür. Hə bak görsən indi biz onlardan təmizləmək istəyirik maşın içərisini. Ərkdən zatdan. Bu elə bir proses bəlkə 10 dəfə gedəcək. Yuyacaq, boşaldacaq, şampunlayacaq için. Pişik su içir, bəs ona ziyan deyil bura. O özü bilir də, o yaxşı sudur. Oraya gedən su təmiz sudur. Kran suyudur, antifrizdir. Deyim, gel buradan çek, buradan dolap yaxşı görsənir, mənim yanımda. Görünür. Ha, deyim, bak görsən nə gündədir. İstəyir, mən qaz verəcəm, oranı göstər, bak. Pompaya gedir su, bak oranı çək, kırışkın. Oranı kırışkın. Niye olur ki, elə olur burası? Sistemdə şey gedir, da su gedir ora, hava çıxır orda. İndi o suyun xəbəri yoxdur ki, təzdən çıxacaq şöyle. Hə, da ay sağ ol. Dostlar, deməli, bax bunun içərisini görürsünüz biz. Bax bura elə bir maddə atmalıyıq ki, bunu indi su təmiz görsənir də. Bax amma bax biraz qatışdırırsan, bax içərisində zirzibillər var, bax. Əslində belə olmalı deyə, tərtəmiz su olmalı. Hə, də tərtəmiz olmalıdır, bax. Barmağı göstər də. Barmağım heç də, barmağım ucu pis gündədir. Bu suyu göstər, görəcəklər, bax bulanıq su. Nə gündədir, bax. Bu belə olmalı deyə. Bu pastadır, çürüdür də maşını. Hazırda yuyulma prosesləri yenə gedir. Görürsünüz, şampun qatmışıq biraz. Hə. Bax ora. Yani şampunun fərqi yoxdur da, nə qədər istəsən qata bilərsən, yoxsa... Şampun ziyanı yoxdur, baxın altında da net yoxdur. Şampun, adi belə sabun, ramizat, feri. Feri platinyon, belə şeylər. Hüseyin, sən Hüseyin, sən yoxsa Hüseyin? İyisiz, Hüseyin'ı. Hüseyin, Hüseyin. Hüseyin. Qaz verin. Ha, bu pas var ha, bu pasın neçəsə qatır, nə qədər çoxdur. Hələ motorun içində qalır, hələ onu yumanışır. Mən Hüseyin niyə atırsan onu? Oradan da elə bil əlavə su gələcək, nə tər? Əsas o motorun içində olan su yoxdur, orada olur. İndi oranı açırıq, oradan da su tökülsün əsas. O zaman oranı bir ayaq açmağa qorxdum, dedim yəqin germetika zad olar. Mənim maşında germetika idi. Səndə yoxdur germetika, ona görə açıq. Yaxşı da, normaldır. Hə, indi oradan da pastı su gələcək onun açanda. Bu, bəs bu nədir ağaq, bax bura? Hansı? O şey, daha ramiz tökdü, də bizim şampun. Şampun tökdü. Fikir verdim, tökəndən sonra biraz daha yaxşı istivirdi peç. Sonra şey, temperatur biraz daha aşağı oldu. Niyə tök... səncə? Təmizlənir də, təmiz olur sistemi. Təmiz olmayanda tez qaynayır maşın. Birinci bunun qapağını bağladıq ki, indi mən əlindən açıram axıncını. Ki gələndə biraz yavaş-yavaş gəlsin. Bunu açacaq, lap güclü gələcək. İndi bax açıram. Bax, bax ora. Oy bilə. Gördün? Onu hardan bilirsin, niyə bura? Aa, qaqaşın neçə? Köpü yox, onun Amerikası. Aa, bana nətər gəlir? Ayıb olsun maşın sənə. Adam burada deyir. Maşın yerinə burada proseslər gedir. Deyirəm burada. Lazım gələndə köməyəcə. Evdə təkrarlamıyor. Nə var bura? Şüphelədir. İndi buradan da fırəcəyik də. Öfürüm mən ona. Baçakı dəyişirik. Pis gündədir görürsünüz. Şura var. Bunu biraz təmizlədik düzü. Amma ora baxın nə gündədir. Pis gündədir də yəni. Belə bir şey yox. Bunu satmalı olurlar. Uşaqlar, yəni borçsuz almışıq. Borçsuz. Hə, net olmaz, abad deyirəm, net yox. Borçsuz. Biraz tökəcəyik müəyyən miqdarda. Hesablayacaq deyəndə. Biraz tökəcəyik, sonra sürəcəyik onu. 3-4 dəfə ventilyator açsın eləsin, peçi işlədək. Hə, ondan sonra biləcəyik də, sistem təmizlənir edir. Sonra o suyu boşaldacaq, yavaş yavaş antifriz əlavə edəcək. Apasın şeydi, əlinizə zədə tökməyin də bunu çalışın. Qaynadır ən indi. Şeydir. Effekti. Sudur da onun içi alıbdır, bəs. Bayaq tərtəmiz yumuşdu. Təzdən borçaya sökdü, yenə tip görürsünüz şeyi. Pas deyəm o. Pis gündədir. Yəni, nə qədər təmizləsək də, ikinci dəfə nə idi tökən şeyin adı? Porçöz. Porçöz, ha. Porçöz tökəndən sonra. Sırf əngin göstər. Işıq ver bura. Baxın, şalar. Pis gündədir, yəni. Qalq bura, baxın. İndi bu da təmizlənəcək, bundan sonra antifliz töküləcək. Şeyin nə deyə bilərsən? Etsə də sistemin təmizdə öldü. Görsən, mən sənə deyirdim, pasta tutun, bax. Görsən, etsə. Nəzirdə. Hamısı maşına radiyatı. Heç də yaxşı istivirmirdi. Mən dedim də, dedim tutulurdu sən. İndi bu təmiz yuyulacaq. Antifriz nə vaxt tökülür? Antifrizi tökəcəyik, öcəyib sənə bax.
Bunu mən istəyirəm, distillərini suyla yuyaq, motor etsəm, patrubkalar zədə açıq, təmiz. Ondan sonra yavaş-yavaş, litr-litr antifrizlə öyrəşdirə-öyrəşdirə tökmək lazımdır. Yaşıl antifriz. Oyun tam hazır olandan sonra, yəni, fərqinə olur, bax, peç yaxşı işləyəcək. Peç yaxşı işləyəcək, motorun biraz daha soyuq qalacaq, nə tər? Əvvəl məsəl üçün tez qızdırırdı, indi gec qızdırırdı. Əvvəl tez qızdırırdı, indi gec qızacaq. Sistem yaxşı işləyəcək. Normal işləyəcək də. Normal işləyəcək, yəni, mən nə tər lazım? Əgər belə su ilə işləyəndə paslanma olur, sonra nələr olur? Su ilə, krant su ilə işləyəndə paslanma olur, çürümə olur. Başlayır o motorun qalıqqası yoxdur, içərdə şey. Sonra nasos da xarab olacaq. Nasosun, bazın sənin nasosu var, görəsən, bütün başı pasdır, dəmirlərin başı pasdır. Ərp, pas, ərp, ərp olur, pas olur. Gəl tez telefonu dur. Asa baxanı şahalar. Çəkirsən, hə? Bəni də açıram, bu. Yaxşı gələcək. Növbəti gündür. Yenə təmizləyir, yəni. Sən, hala. Hüseyin, niyə ikinci dəfədə təmizləyir? İkinci dəfə, çünki tam təmizlənməyib bu. Bu bir, ikinci bu qapağı dəyişmək lazımdır sonra. Toğrul dedi ki, o şey antifriz əlavə eləyək. Mən ona deyirəm ki, sənin sistemi tam hazırdır. Çək oranı göstər. Babadan suyu verirəm. Kasa baxın, hələ biraz təmizlənir deyək bu. Belə vəziyyətdə antifriz təmizlənir, nə olur ki? Yəni, düzgün də öldə, yaxşı olmayacaq sistemlə. Görsən, hələ pasa bax, hələ portsuz onun içindən tam tutarmıyır. Toğrul, maşın deyəsən qaynadır, gəl, bir dənə bax, səhələ. Oy, boy, tam axırda day, brad. Məzələnmə, brad. Məzələnmə. Soydu. Aa, məzələnirsən, orada qurt da alırsan, hə? Ne edirsən, brad, orada? Aa, bu temperaturdan çıxıdır. Orada rezistor var. Onu oraya takırsan, hə, belə. Tam axır olur, hə? Hə, bu, vurursan korpusa, tam axır olur. Orada şey var da, da çıxdı. İstilik olduqca rezistansı düşür, şey olur. Oca daha çox müqamlıq. Sağ ol, Hüseyin, bütün temaları bilirsən, hə? Birinci, binamızı çalxalayım. Belə qumlu daşlar qoyarsan, hə? Hmm. Rəngi də saralıqda prost. Görürsən, hə? Görürsən, bura? Baba, buranı çəkirsən, hə? Həyək edirəm. Gördün? Qum, qumla daş qatı belədir. Baxın, necə də fərqə bilən, baxın. Ağarı bəməyə. Normalda təmiz pas çıxır da, indi fikir veririk Hüseyindən, əməlli başlı təmizlənim də. Hə, görürəm, abi. Bunlar da açıb üfürüb təmizlədi içini. Dostlar, bizdə kondisioner suyu var belə, mənim özüm yığmışam çoxdan. Deyirdim, özümə maşını alsan nə baxsa istifadə edərəm, toğrula qismət imiş. Öfrəm, bura. Hə, bundan 10 litr idi, birin başqa bu distillənmiş sudan yaxşıdır da kondisioner suyu istifadə edir. Eyni şeydir demək olar, amma yəni distillənmiş su tam kondisioner suyundan da təmizdir. Kondisioner suyu prosto, yəni bura tökmək... Satışda olan da bayaqki var idi. O satışda olan 100% bilirəm ki, krant suyudur. Bir sən nağarırlar, yalandan qaynadırlar, tökürlər, güya şeydir. Amma mən onu yoxlamışam özüm. O ərf verir. Yoxlamışam onu. Uşaqlar, dünən biz portözdən yüdük maşını. Şeydə, özünüz gördünüz. Yəni siz onu eləməyin də özünüzdə. Biz elədiyi risk aldıq. Özü də biz sənətdə yavaş-yavaş tökdük. O 1 litri elə bil, 8 litr orada şey eləmişik, dövrə eləmişik də. Az-az 200 gram, 300 gram, yavaş-yavaş tökdük. 300 milli. Elə maşın var ki, orada çox pis gündə olar, laq pis olar da. Siz o portözü birdən tökərsiniz belə, radiator deşər, oranı deşər, yəni eləməyin. Ən yaxşısı sirkədir, zatdır, belə şeylərlə yavaş-yavaş yüyün düzələsin. Həşin, bu belə. Kondisioner suyunun 5 litr damısını tökəcək radiatora. Əgər qorxursan ki, antifriz tökərəm, partladaram. Heç olmasa oyla işlədi, o yəni şey eləməyəcək. Antifriz gec qaynayır da, bir səndətlər. Həm gec qaynayır, həm də gec donur. Mənfi 40... Və bu pastlada bilərmi? Şey? Bu yox, bu eləmir. Kondisioner suyu ərk vermir, pastladmır. Tərkibində şey yoxdur da, o turşular, o kimyəvi maddələr yoxdur deyə. Distillənmiş su kondisioner suyundan da yaxşıdır. Nəhayət antifrizi tökürük. Nəhayət antifrizi əlavə edirik yavaş-yavaş. Biz buna yaşıl antifriz tökəcəyik. Yəni o biraz az zərərdir, belə deyirəm. Heç nə. Yağı tökə. Tək ki, açıb nə. Dostlar, qıf olsa yaxşı olardı da. Ona görə deyil, nə? O bizim tökəydi ya. Haa. Eybi o. Gedir ucu qəşə. Bu qaynayanda bir dənə pisiyi verir. Duş etsin, brad. Allah eləməsin. Tərxundur, brad. Burada üfürüb, su çıxarıb antifrizi gətirdik də bura, elə deyil. Bu yandan üfürürsən, su çıxır burdan. O yandan üfürürsən, suyu çıxır, antifriz gəlir. Keçirmişik müvəqqəti, təzədən bərk bağlı idi. Hal-hazırda o havası çıxıb getməlidir. Ondan sonra biraz aşağı düşəcək, antifriz əlavə edirik. Artıq yekunlaşdırırıq demək olar. Antifrizi əlavə edirik, havasını çıxarırıq və beləcə...
beləcə artıq bunları da bağlayacağıq. Xüsusilə bu ilə hazırdır. Amma Hüseyin deyir ki, bir müddət sonra bu, yəni partlayacaq. Pasları təmizləyəcək də. Amma siz də bu eləyərkən ehtiyatlı olun. Yəni göstərdiyimiz qaydada eləsəz problem olmayacaq. Amma bayaq da dediyimiz kimi portözü, yəni təmizlənmiş, zorla bir şeylə promoy töksəz problem olacaq. Ona görə e-mail bu videoda gördüyünüz kimisini eləyin. Portözdən çox ehtiyatla istifadə edin. Biz şampunu da qabaqcadan əlavə eləmişdik, o üçün baxırsınız istəyirsə. Bir də kola ilə yuyun falan deyirlər, yəni o məsləhət görmürük. Hüseyin özü də məsləhət görmür, çünki o şəkər. Və burada videomuzun sonuna çatdıq. Ümid edirəm ki, faydalı bir video olmuş olar. Videonu bəyənib kanalımıza abunə olun ki, daha çox belə videolar gəlsin. Bəli. Sağ olun, salamat qalın. Öpürəm. Azərbaycanda da qoyun belə sizi videolar olsun. Bəyənmə. Var ol. Bir dənə bura. Söv, söv, söv. Zeynət həm sağ olunlar. Sağ olun dostlar. Əlimdə də qapa. Sağ olun dostlar. Gələn görüşlərə dək. Qalqı takasını düşünəməz.